Balakən şəhərində həyətyanı ev satışa çıxarılır. Torpaq sahəsi 6 sotdur. Qazıdır, işığıdır, suyudur, kanalizasiya xəttidir, hamısı işlək haldadır. Köhnə tikilidir, torpaq səviyyəsindən 4 pilləkən hündürdə yerləşir. Asan xidmətin qarşısında yerləşir, yəni yeri münasib yerdə yerləşir. Burada mətbəx kimi istifadə olunubdur. Hal-hazırda evdə yaşayış yoxdur. Ev köhnə evdir. Yəni torpaq sahəsi asan xidmətin qarşısında, yəni əlverişli yerdə yerləşir. Evin yan tərəfində hamamıdır. Qazla işləyir. Həyətində açıq navesti var. Qeyd etdiyim kimi torpaq sahəsi 6 sotdur. Dəmir turbalardan yığılmış parnikdir. Bir neçə toma fındıq ağacları, bir neçə ədəd də bar verən başqa meyvə ağacları mövcuddur. Ev köhnə evdir, qeyd etdiyim kimi. Kommunal xətləri, yəni hamısı işlək haldadır, qazdır, işıqdır, sudur, kanalizasiyasıdır, hamısı işlək haldadır. Evin torpağı əlverişli yerdə yerləşir. Qeyd etdiyim kimi münasib yerdə yerləşir, asfalt kənarıdır, asan xidmətin qarşısındadır. 6 sotdur. Qiyməti videonun altında qeyd olunacaqdır. Qiyməti 50 min manata təklif olunur.